Namiq Məna buradadır. Namiq Mənanı bura dəvət edək. Namiq, xoş gəlmişsiniz, müəllim. Xoş gördük, eşq olsun Azərbaycan əskərinə. Bərdə torpağında əskərlərin qarşısında çıxış etmək üçün sizi dəvət etmişik. Tək gəlməmişsiniz, Kamran qardaş da buradadır. Kamran Göyçaylı. Siz də xoş gəlmişsiniz. Hə, mən istəyirəm bura sizin alqışlarınızla, bizim gözəl bədiyyəçilərimiz Elnur Məxfi ilə, Elmin Tərtərli ilə dəvət eləyək. Asandı çalmak zəfər əskərlərə, verilsə fərman əgər əskərlərə. Asandı çalmak zəfər əskərlərə, asandı çalmak zəfər əskərlərə. Daxili qoşunların bu nə hərbi hissəsi, daxili qoşunlar hərbi hissəsi, daxili qoşunlar hərbi hissəsi, bu intizam vali eləyir hər kəsi. Bədihəçilərdən Xəzər aləsi gəldi qonaq can ciyər əskərlərə. Gəldi qonaq can ciyər əskərlərə, verilsə fərman əgər əskərlərə. Asandı çalmaq zəfər əskərlərə, verilsə fərman əgər əskərlərə. Asandı çalmaq zəfər əskərlərə. Qarabağımın qayıtsın xoş əyyamı, qoy bir ağızdan amin desin hamı. Allah qoysa bir gün zəfər bayramı, qismət olar bəxtəvər əskərlərə. Qismət olar bəxtəvər əskərlərə, verilsə fərman əgər əskərlərə. Yəkin zəfər əskərlərə, övladının yolunu gözləyir ana. Övladının yolunu gözləyir ana, bəlkə görə baxır ərdən ekrana. Ay zağırla yayılır Azərbaycana, bugün qonaqdır Xəzər əskərlərə. Bugün qonaqdır Xəzər əskərlərə, verilsə fərman əgər əskərlərə. Asandı çalmaq zəfər əskərlərə, verilsə fərman əgər əskərlərə. Asandı çalmaq zəfər əskərlərə. Mən Elnuram, canımda vardır dözüm, Məxfi təxəllüsü ilə qalmış izim. Mən əskərliyə eləməsəydim özüm, nə cür verərdim dəyər əskərlərə. Nə cür verərdim dəyər əskərlərə, verilsə fərman. Çalmaq zəfər əskərlərə. Hamı burda edir vətənə xidmət, vətənə hamı edir indi xidmət. Orduya qayğı göstərir bu millət, orduya qayğı göstərir bu millət. Şükür Allaha düzəlibdir vəziyyət, balda verirlər səhər əskərlərə. Balda verirlər səhər əskərlərə, verilsə fərman əgər əskərlərə. Asandı çalmaq zəfər əskərlərə, verilsə fərman əgər əskərlərə. Asandı çalmaq zəfər əskərlərə. Qalib olar cəsarətli ordumuz, anda qalar sədaqətli ordumuz. Var nə qədər rəşadətli ordumuz, nə qədər rəşadətli ordumuz. Görüm dəyməsin nəzər əskərlərə, ay görüm dəyməsin nəzər əskərlərə. Verilsə fərman əgər əskərlərə, asandı çalmaq zəfər əskərlərə. Verilsə fərman əgər əskərlərə, asandı çalmaq zəfər əskərlərə. Girsək var xəyala nə ehtiyac var, başqa məsələ misala nə ehtiyac var. Zar sorğu suala nə ehtiyac var, sən məzuniyyət ver əskərlərə. Sən məzuniyyət ver əskərlərə, verilsə fərman əgər əskərlərə. Asandı çalmaq zəfər əskərlərə, ay verilsə fərman əgər əskərlərə. Asandı çalmaq zəfər əskərlərə. Bir xalq kimi məğrur qər sınaqda, ali
göstərdib hər zaman Ordumuzda mötəbər əzgərlərə Ordumuzda mötəbər əzgərlərə Verin səfərman əgər əzgərlərə Asandı çalman zəfər əzgərlərə Verin səfərman əgər əzgərlərə Asandı çalman zəfər əzgərlərə Elmində söz deyən zaman sənətkar Haqqı görən haqqa olar tərəfdar Təxarət hissi ilə xalqımızda var İnam hissi qədər əskərlərə İnam kifayət qədər əskərlərə İnam kifayət qədər əskərlərə Verin zəfərman əgər əskərlərə Asandı çalmaq zəfər əskərlərə Verin zəfərman əgər əskərlərə Asandı çalmaq zəfər əskərlərə Mənim sözüm həmişə çatıldır sizə Möcüzədir, möcüzədir, möcüzə Bəlkə kamranı aşmaz verim sizə Gələr düzələr dönər əzgərlərə Gələr düzələr dönər əzgərlərə Verin zəfərmanı əgər əzgərlərə Asandı çalmaq zəfər əzgərlərə Azərbaycandır bizim yurdumuz Sizi görəndə unudulur hər ağrımız Günü gündən inkişaf eləyir ordumuz Həsəd aparır kənd şəhər əzgərlərə Həsəd aparır kənd şəhər əzgərlərə Verin zəfərman əgər əzgərlərə Asandır çalmaq zəfər əzgərlərə Eşq olsun Azərbaycan ordusuna Var olasınız bu diqqətinizə, alqışlarınıza görə Çox sağ olsun Namiq Məna və onun dostları Alqışlayaq Namiq Mənanı Qardaş Elnur Qardaş müsabiqəsiz biz necə olunur? Yəni hansı bir əskərə 10 günlük məzuniyyət verək? Bu qədər əskərlər sonra inciyər, qardaş? Əskərlərin ürəyindən keçən dedin. Bu saat hamısı məzuniyyətə yetməz. Buna da biz bir nəfər sadəcə olaraq apara bilərik. Buna görə də müsabiqə təşkil etmişik. Laf gözəl. İnşallah kim layiq olar, daha layiqlı olar, gedərməz. İnşallah. Çox sağ olun, Amin xanım. Sizlər sağ olun. Bildiririk. Sağ olun. Komandirimizə dərin təşəkkürümüzü bildiririk. Bizim istəyimizlə 10 günlük məzuniyyət indi hansı əskərə veriləcək? Valla, özümüz də bilmirik. Başlayaq beləliklə müsabiqəyə. Diqqətlə qulaq asın. Görək hansı əskər suala düzgün cavab verəcək. Və bugün inşallah həmin əskəri də özümüzlə aparacaq, öz evlərinə təhvil verəcəyik. Və bu bütün bunların hamısı çəkiliş olacaq. Beləliklə, diqqətlə qulaq asırsınız. İki mərtəbəli evdir. Bir də bir mərtəbəli evdir. Kənardan bilmək olur ki, iki mərtəbəli ev biraz imkanlı adamın evidir.